Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu heç də təzə studiya Xramaçey deyil. Qərara gəldim ki, sizə elə studiyanı xatırladan tramvaydan suallarınıza cavab verim. Demək, iki gün öncə Qurban bəyin Azəri Freedom kanalında Gəncə hadisələri ilə bağlı Fəhmin Hacıyev, Qurban Məmmədov və mən debatımız baş tutmalı idi. Amma texniki səbəblərdən mən efirə qoşula bilmədiyim və o yüzdən də debat müvəqqət olaraq təxirə salındı. Və ümid eləyirəm ki, bu yaxın günlərdə Qurban müəllim texniki problemləri həll eləyəcək və debatda sizinlə görüşəcəyik və həmin məsələləri müzakirə eləyəcək və sualım olan şəxslərə, debatda mənimlə qarşı tərəf kimi çıxan şəxslərə öz suallarımı sizin şahidliyinizlə ünvanlayıb həqiqətlərin aşkara çıxmasına, xalqın əsl həqiqətləri bilməsinə mümkün qədər şərait yaradacaq və fürsətdən istifadə edib başqa bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Bəzi ağzı görsələr deyirlər ki, Laçın Məmşov gedib Qurban Məmmədovla birləşib və nə bilim, həmin o agentura şəbəkəsinin üzvidir və həmin insanlara bildirmək istəyirəm ki, bu ittihamları irəli sürməmişdən öncə əvvəlcə bir qartmaq bağlamış, paslanmış beyinlərini işə salsınlar, düşünsünlər. Bugünkü gün Qurban Məmmədovun Azəri Freedom kanalında yayımladığı o proqramlarda mən niyə görə debatlarda iştirak edirəm? Çünki digər mətbuat orqanlarından, özünə müstəqil demokrat deyənlərdən fərqli olaraq Qurban Məmmədov hakimiyyətin məni üçün qoyduğu, mətbuata qoyduğu qadağaya əməl eləmir, məhəl qoymadan mənə efir vaxtı verir. Şərait yaradır ki, mən oradan öz fikirlərimi paylaşım, öz sözlərimi çatdırım, öz etirazlarımı bildirim. Əgər sizin də belə bir niyyətiniz varsa, doğrudan da əgər bir necə deyərlər, içinizdə xılt yoxdursa, haqq hesabdan qorxunuz yoxdursa, heç kimin qadağasını əməl eləmirsinizsə, o zaman zəhmət olmasa, siz də Qurban Məmmədov yaratdığı qədər mənə şərait yaradın və eyni fikirlərimi orada səsləndirməyə heç bir məhdudiyyət qoymayın. Məmnuniyyətlə gəlib istənilən bir kütləvi informasiya vasitəsinin canlı efirində canlı debatlara qatılıb iştirak eləməyə hazıram. Və salam Altay bəy, Nadir bəy salam, hamınızı salamlayıram. Və həmin eyni fikirləri oradan səsləndirməyə, yəni sizin demokratiyanız, cəsarətiniz çatacaqsa, eyni fikirləri canla başına gəlib sizin efir vasitəsilə, sizin Facebook səhifəniz üzərindən başa çatdıra bilərəm tamaşaçılara. Əslində, mənim özümün Facebook səhifəmdə izləyicilərimin sayı Qurban müəllimin səhifəsindən 2 dəfə çoxdur. 16 min Qurban müəllimin izləyicisi var, 33 min mənim izləyicim var. Mən bunu, bax, bu hal-hazırda gördüyünüz video kimi mono şəklində eləyə bilərəm. Oturub, kameranı qoşub və sizə bütün əhvalatları, araşdırmamı, əldə elədiyim məlumatları, acı həqiqətləri çatdıra bilərəm. Bunu mən nəyə görə elə bilərəm? Bəzilərindən fərqli olaraq mən qeybət yox, söhbət, debat formasında bunu eləmək istəyirəm. Çünki qarşı tərəf Qurban bəyin efirində gəlib mənlə üzbəüz dayanmalıdır və ən azından Qurban Məmmədov sizin bir çoxunuz kimi həmin hadisələrin bir çoxunun günahkarıdır. Amma sizin aranızda Qurban bəyin fərq ondadır ki, Qurban Məmmədov bir çox səhvlərin etiraf eləyib, xalqdan üzr istəyib. Anar məli çox sağlıdır ki, Laçın maşın yoxdur, maşında canlı yana çıxan defekt olur. Anar, maşın yoxdur, nə də ki, mən maşın görməmişi deyirəm, Allaha şükür, Azərbaycanda olanda hər cür maşın sürmüşəm, amma burada doğrudan da maşın almağın heç bir mənası yoxdur. Çünki haradasa gidib parkovka axtarmağa yarım saat 40 dəqiqə vaxt edirəm, bu bir. Parkovkaya hər dəfə 15-20-30 dollar pul verməliyəm, bu iki. Hər axşam parkovka yeri almaq üçün özüm üçün ayda 100-200-300 dollar ora pul verməliyəm. Yəni bu şeylərdən azadam. İndi tramvaydan düşən kimi görüşüm, 20 dəqiqə sonra görüşüm var. 18 dəqiqə sonra mən 18 dəqiqədirəm, 10 dəqiqə sonra mən görüş yerimdə olacam və
tez tramvaydan düşüb, nə parkovka dərdi seçəcəm, nə bir şey. Həm də ki, maşı sürmə stresindən uzaqam. Avtomobili idarə edəyəndə elədiyim o diqqəti verirəm xalqımızın bəlalarına. Qoy maşını kim həvəsində su sürsün. Mən dincəlirəm, kef eləyirəm buranın tramvayları ilə, avtobusları ilə. Belə dostlar, o məsələ bu qədər bəsitdir. Yəni, Qurban Məmmədov bəzilərindən fərqli olaraq öz günahlarını etiraf elədiyini eləyir və üzr istəyib. Amma bu 25 ildə Gəncədə senari üzrə planlaşdırılan qiyamda əli olanların birinin cəsarəti, birinin kişiliyi, birinin şəxsiyyəti çatmadı ki, çıxsın xalqın qarşısına, desin ki, bax, mən bu hadisədə günahkaram, mən özümü günahkar hesab edirəm, mən bu qələtləri eləmişəm, mənim xalqım, mənim əzizlərim, ya məni mühakim eləyin, edam eləyin, ya məni bağışlayın, ya da mənə hansı cəzayı layiqəmsə onu da verin. Bu Gəncə debatları ilə bağlı fürsətdən istifadə edib buradan mesajımı verirəm. Həmin hadisələrin mayandası olmuş Sülhəddin Əkbər, Fərəz Quliyev, Neymət Pənahov, Tahir Əliyev. Adları yadıma düşdüyəcəm, bir-bir deyəcəm. Zəhmət çəkin, gəlin, sıxın, bizi ilə üzbəüz dayanın. Mən bir jurnalist, dokumentalist kimi öz araşdırmalarımı, suallarımı sizə verim və xalq da görsün ki, sizdə günah nədir? Altay Məmmədov, mənim elədiyim səhvləri etiraf eləyəcək qədər cəsarətim var. Əgər doğrudan da səhv eləmişəmsə, etiraf eləməyə həmişə hazıram. Amma kiminsə şər böhtanım, mən durub etiraf eləyəsi döyürəm. Kiminsə böhtanıma görə durub üzr istəyəsi döyürəm. Əgər mənim... Bir də bir şey danışaq, siz həmişə qazancı ilə kamançanı böyük əksəriyyəti səhv salırsınız. Mənim əgər xalqın qarşısında, xalqa qarşı bir günahım, cinayətim varsa, mən cəzasını da seçməyə hazıram. O ki, qaldı tutalım, mən şəxsi həyatımda kimi ilə nəsə bir anlaşılmamazlığım, konfliktim olubsa, mən heç kimdən soruşmuram ki, Heydər Əliyev hansı kanyak içirdi, Elçibəy hansı işi görürdü, öz şəxsi həyatını necə yaşayırdı. O cümlədən sizin də heç birinizin məni durub təftiş eləməyə haqqınız yoxdur ən azından. Çünki elədiyimi mən öz adımdan eləmişəm. O ki, qaldı, hə, Azərbaycan xalqına qarşı nəsə bir cinayətin günahın varsa, ona görə əlbəttə ki, hamıdan üzr istəməyə hazıram, əgər varsa. Əgər yoxdursa, xahiş edirəm, belə provokativ sualları mənə verməyəm. Yəni, ən azından indi bax, danışıb, izah eləmək istədiyim fikirlərdən uzaqlaşdırırsınız. Burada, unutmayın, bu 4 iyun hadisəsi, 4 iyun senarisi bütün Azərbaycanın başına gətirilən müsibətlərin ən vacib məqamlarından biridir. O hadisələrdən 31 dekabr 1989-cu il İranla Naxçıvan sərhədinin güya dağıdılmasıdır. 13-14 yanvarda Bakıda ermənilərin evinə təşkil olunan hücumlar idi. Çünki 20-si yanvar günü başımıza gələn bu hadisələr həmin o şeylərin məhsulu idi. 20 noyabr vertolyotu vurub yerə indirib, yerdə güllələnən o aslan kimi oğullarımız idi. Hansılar ki, deyirlər, vertolyotu vurdular, öldürülüb, sonra yandırılan və qara qutunun yoxa çıxdığı. O vertolyotun qara qutusu Tamerlan Qarayevdir. Bu günə kimi səfir kimi keyf eləyir. Onun ardından Xocalı faciəsi və ondan sonra Heydər Əliyevin Naxçıvanda Ermənistanla bağladığı separat müqavilələr, ondan sonra Bişkek protokolu və böyük faciəmiz ona görə bu günə kimi davam edir ki, bu günə kimi bizim həmin hadisənin iştirakçıları bu gündə arenada xalqları qəhrəman kimi tanıyır. Böyük əksəriyyəti özün yaxşı sırayıb. Oyan təşkilatı ilə bağlı Alpan Zaman sual verir ki, Oyan təşkilatına fikrimiz. Mən Oyan təşkilatının üzvü deyiləm, bunu da bəyan eləmək istəyirəm. Bəziləri mən Oyan təşkilatının, nə bilim, konsulu üzvü kimiyim. Mən müstəqil jurnalistəyim, dokumentaristəyim, rejissoram. Mənim müstəqilliyim, azadlığım bütün siyasi, istimai siyasi təşkilatlardan üstündür. O cümlədən Oyan təşkilatındandır. Amma Oyan təşkilatını yeni fikir, yeni qüvvə kimi alqışlayıram və böyük gözəl işlər də görürlər və birdən efir vasitəsindən də bildirmək istəyirəm ki, bizim Mən də varam aksiyamız, siyasi məhbus ailələrinə dəstək aksiyamız kimisə çaşdırırsa ki, mən oyansıyam, bu yalan söhbətdir. Oyan təşkilatının bu aksiyaya heç bir qarışacağı dəxli yoxdur. Keçən dəfə də fikrimi aydın şəkildə izah elədim. Məsələn, hər hansısa bir təşkilatın sədrini
partiyanın sədrini toya dəvət edirlərsə və yaxud yazsa gedib siyahıya yazılırsa, orada öz adın yazılır. Yazdırmır ki, filan partiyanın başqanı, nə bilim, sədri, rəisi, doktoru, nəçənliki. Öz adın familiyasını yazdırır. Bu da eyni qaydada köməkdir. Biz siyasi məhbus ailələrinə kömək edirik. O aksiyada bizi ilə birlikdə Nahid Səfərov da var, Nurlan Niyazi da var, Rəsul Mürsəlov da var. Və onların hansı təşkilatın üzvü olmasının haqqı hesaba dəxil yoxdur adam. Yəni, onlar bu aksiyaya sırf bir Azərbaycan Respublikasına vətəndaşı kimi qorxulublar. Yəni, o Bəxtiyar filmində deyilir, namuslu zəhmətçi Şahabala Hüseynov. Bu, bu qədər bəsitdir. Yəni, mənim adımı oyan təşkilatı ilə niyə hallandırırsınız? Mən marka film production-ın təsisçisiyəm, rejissoriyam, operatoriyam, montajçısıyam, hambalıyam, nökəriyam, həm də ağasıyam. Elasın, bəs sizin hər hansı bir fikrin var milləti təşkilatlandırmaqsa? Mənim fikrim çox deyək, qardaşım Altay bəy, Altay qardaşım. Mənim çox fikrim var. Sadəcə indi o fikirləri reallaşdırmaq üçün, o fikirləri dərk eləyən, o fikirləri qəbul eləyən insanlar lazımdır. Sağ olsunlar, bəziləri çox təkliflər vermişəm çox insanlara. Bəziləri başa düşür, bəziləri qəbul edir, bəziləri reallaşdırır, bəziləri bunu alqışlayır, bəziləri də ümumiyyətlə deyir ki, yox, o bizə sərf eləmir, bizə öz reklamımız lazımdır. Yəni, teksin kimi də reklam eləməliyik özümüzü. Yəni, kərə yağına reklam ehtiyacı yoxdur, amma teksini görsünüz ki, hər yanda reklam edirlər. Yəni, ağlı olan çox insanlar var ki, mənim şəxsən sağ olsunlar, yəni, ən azından özlərinə onu qəbul edirlər. Bəzi tövsiyələrim, bəzi məsləhətlərim olub ki, onu qəbul edirlər və tətbiq edirlər, uğurlu da alınıb. Belə dostlar, mən gəldim mənzil başına çatdım, hamıza uğurlu gün arzulayıram və tariximizin bu qara günü, bu qara ləkəsi olan bu günə görə yenə deyirəm, məsuliyyəti özündə dərk eləyən, az olsa vicdanını itirməyən insanlardan xahiş eləyirəm. Gəlsinlər, xalqın qarşısında çıxsınlar, bütün sualları cavablandırsınlar və eyni zamanda eyni təklifi mən Surət Hüseynova da eləyirəm. AzTV-dən fərqli olaraq mən Surət Hüseynovu məşər ayağına çəkmək üçün sağırmıram. Surət Hüseynova da xahiş eləyirəm ki, o da zəhmət çəksin, zəhmət olmaqsa çıxsın bizi ilə. Təkcə məni ilə çıxsın canlı debata, efirə və yaxud başqa bir hansı formata qəbul eləyərsə, təklif eləyərsə ona da hazırım. Sağ olun dostlar, hələlik mənim çatdığım görüş yerimə gözləyirlər məni. Uğurlar hamınıza.